Sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov Qarabağdakı Rusiya sülh məramlılarının 9 may faşizm üzərindəki qələbə günü münasibətilə Xocalı aeroportunda keçirmək istədikləri paradla bağlı təklif irəli sürüb. 9 may Azərbaycanda dövlət bayramıdır. Əgər sülh məramlılar Xocalı havalimanında parad keçirmək istəyirlərsə, o zaman iştirak etmək üçün Azərbaycan Silahlı Qüvvələrinin bir tank briqadası, xüsusi əməliyyat qüvvələrinin birləşmiş briqadası və Türkiyə komandolarının göndərilməsini təklif edirəm. Tofiq Zülfüqarovun sözlərinə görə, bu halda Xocalı aeroportundakı parad yüksək səviyyəli tədbir ola bilər. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə, Qarabağda yerləşən Xocalı aeroportunda Rusiya hərbiçilərinin 9 may qələbə günü paradına hazırlıq məşqləri başlanılıb. Aeroportda təlimlərə 400-ədək Rusiya hərbiçisi cəlb olunub. Təlimlərə 15-ci motoatıcı briqadanın, humanitar reaksiya mərkəzinin şəxsi heyətinin, hərbi polisin, xüsusi təyinatlı tibbi bölümün, eləcə də maddi texniki təhcizat bölmələrinin cəlb olunduğu bildirilir. Bu il mayın 9-una planlaşdırılan paradda hər biri 45 hərbiçidən ibarət 10 dəstənin keçəcəyi gözlənilir.